çağınız şən olsun, dəyərli izləyicilər. Yanıltmac savaşı verilişi ilə qarşınızdayıq. Yanıltmac Azərbaycan folklorunun ən qədim nümunələrindən biridir. Bildiyiniz kimi, bizim verilişimizin əsas məqsədi şagirdlərin nitq qabiliyyətini yaxşılaşdırmaq və onların zehni təfəkkürünü inkişaf etdirməkdir. Və onları daha da intizarda qoymadan savaş meydanına dəvət eləyək. Savaşçılarımız artıq savaş meydanındadır. Sağ tərəfimdə Hikmət Hüseynov adına 4 saylı Humanitar Fənlər Təmayülü Məktəb Liseyi və sol tərəfimdə isə Azad Məmmədov adına 2 saylı Təbiət Fənlər Təmayülü Məktəb Liseyin savaşçıları əyləşib. Xoş gəlmişsiniz. Özünüzü tanıdınız. Kərimova Nurgül 4-5 sinif şagirdi. Məmmədov Orxan 6 sinif şagirdi. Xoş gəlmişsiniz bir daha. Oyunun qaydaları ilə sizi daha yaxından tanış edeyim, diqqət ekranı. Yanıltmac savaşında hər komandada 2 nəfər olmaqla 2 komanda yarışacaq. Oyun 2 turdan ibarətdir. Birinci turda savaşçılar yanıltmac deyəcəklər. Bir komandanın bir savaşçısının dediyi yanıltmacı rəqib komandanın savaşçısı təkrar edəcək. Birinci turun sonunda isə hər iki komandanın savaşçısı yanıltmac savaşının aparıcısının dediyi yanıltmacı təkrar edəcək. Savaşçısı yanıltmacı daha tez və düzgün deyən komanda birinci turun qalibi olur. Qaydalarımız aydındır. Elə isə başlayaq. Sən yanıltmacın hazırdır? Bəli. Elə isə başla. Atamin itiqov, itiqov atamin, atamin itiqov, itiqov atamin. Afərin sənə. 3 saniyədə bu yanıltmacı çox gözəl dedin. İndi sən, Orxan, hazırsan? Elə isə Nurgülün dediyi yanıltmacı təkrar edəcəksən. Təkrarlamağa ehtiyac var. Elə isə başla. Atamin itiqov, itiqov, atamin, atamin, itiqov. 2.44 saniyədə sən bu yanıltmacı dedin. Amma sonda atamin itiqov, itiqov, atamin, atamin, itiqov, atamin, itiqov, itiqov, atamini demədin. Və ona görə bir xal Nurgülə yazılır, çünki sonuna qədər yanıltmacı çatdırmadı. Təbrik edirəm sən, Nurgül. Heç məyus olma, elə qabaqda çoxlu yanıltmacılar var. Hazırsan, sən yanıltmacın hazırdır. Elə isə başlaya bilirsən. Hazırsan, başla. Getdim gördüm bir bəbərdə, bir bəbər, o bir bəbəri bəbərdə. Dedim, a bəbər, sən bu bəbəri niyə bəbərdirsən? Bu bəbər, bu bəbərin atası bəbər, mən bəbərin atası bəbər, bəbər etdiyi üçün mən də onu bəbər bəbərdirim. Əgər o bəbərin atası bəbər, mən bəbər atası bəbər, bəbər etməsə deyilim, mən də onu bəbər etməzdim. Afərin sənə! 13.97 saniyədə sən bu yanıltmacı dedin və başa da düşdün. Nurgül lazımdır, təkrarlasın. Biz də asta-asta biraz normal şəkildə Nurgül üçün yanıltmacı təkrarla. Getdim gördüm bir bələdə, bir bəbər, o bir bəbəri bəbər bəbərdir. Dedim, a bəbər, sən bu bəbəri niyə bəbər bəbərdirsən? Bu bəbərin atası bəbər, mən bəbərin atası bəbər bəbər bəbərdir üçün mən də onu bəbər bəbərdirəm. Əgər o bəbərin atası bəbər, mən bəbərin atası bəbər bəbər bəbərdirmək şəhərində mən də onu bəbər bəbərdirəm. Hazırsan? Elə isə başla. Getdim gördüm bir dərdə, bir bəbər, o bir bəbərə. İstəyirsən bir şans verim sənə. Bir şans, yəni verilişimizin qaydasına görə sənə bir şans veririm, verə bilərəm. Təkrarı. Təkrarlamaq istəyirsən? Bir bəbər, o bir bəbər. Yox, başdan başlayacaqsan. Hazırsan? Atam, öz dediyimi. Yox, getdim gördüm bir bələdə, bir bəbər. Hazırsan? Bəli. Başla. Getdim gördüm bir bələdə, bir bəbər, o bir bəbərə deyir. Olma, narahat olma. Səncə bir də təkrarlamağa icazə verək. Mən bir də təkrarlasın. Bir şans da verək sənə, amma bu artıq aydındır sənə yanıltmacdan. Onda yanıltmacı bir də təkrar eləsin. Getdim gördüm bir bələdə, bir bəbər, o bir bəbər, bəbər bəyirdi. Dedim, a bəbər, sən bu bəbəri niyə bəbər bəyirdirsən? Dedi, o bəbərin atası bəbər, mən bəbərin atası bəbər, bəbər bəyirdiyi üçün mən də onu bəbər bəyirdirəm. Əgər o bəbərin atası bəbər, mən bəbərin atası bəbər, bəbər bəyirtməsəydi, mən də onu bəbər bəyirtməzdim. Aydındır, yoxsa bir də təkrarlasın. Hə,
bir də təkrarla. Getdim gördüm bir bələdə bir bəbər, o bir bəbər, bəbər bəyirdir. Dedim, a bəbər, sən bu bəbəri niyə bəbər bəyirdirsən? Dedi, bu bəbərin atası bəbər, mən bəbərin atası bəbər, bəbər bəyirdiyi üçün mən də onu bəbər bəyirdirəm. Əgər o bəbərin atası bəbər, mən bəbərin atası bəbər, bəbər bəyirtməsəydi, mən də onu bəbər bəyirtməzdim. Aydındır. Bunu deyə bilməsəm nə olacaq? Necə? Bunu deyə bilməsəm nə olacaq? Bir xal ona yazılacaq. Deyə bilərsənsə de, deyə bilməzsənsə yenə deməyə çalış da, bəlkə deyə bilirsən. Deyə bilmir, pis olma, narahat olma. Balaca savaşçımız bu yanıltmacı deyə bilmədiyinə görə bir xal sizin komandaya verilir, Orxan. Təbrik edirəm. Sənin yanıltmacın hazırdır, ikinci yanıltmacın. Hazırsan? Başla. Gülgüllükdə, kükürlükdə, gülgüllükdə, kükürlükdə. Afərin sənə. 2.60 saniyədə sən bu yanıltmacı dedin. İndi baxaq, Orxan neçə saniyədə bu yanıltmacı deyəcək? Orxan, hazırsan? Elə isə, başla. Gülgüllükdə, kükürlükdə, gülgüllükdə, kükürlükdə. Orxan 2.56 saniyədə dediyi üçün bir xal yenə Orxana yazılır. Təbrik edirəm, Orxan. Pis olma. 2.56 saniyə ilə 2.60 saniyə arasında elə bir də fərq yoxdur. Böyük bir fərq yoxdur. Uda bilərsən elə. Narahat olma. Hazırsan sən, Orxan? Yanıltmacın hazırdır. Elə isə başla. Dəmçədən işlədən bir iki dəmir zəbri döyməsin, dəmir deşə bilər. Bunu bilirsən. 3.9 saniyədə amma biraz aydın deyə bilərdin, Orxan. Yəni, bizim verilişimizin əsas məqsədi həm sürətli demək, həm də düzgün deməkdir. İstəyirsənsə, bir də daha düzgün və dəqiq şəkildə deyə bilərsən, bir şansın var. Bir də deyirsən, hazırsansa daha dəqiq və səlis, həm də sürətli şəkildə yanıltmacı de. Hazırsan, başla. Dəmçədə daşlar, dəmir iki dəmirə dəmirə döyməsin, dəmir daşə bilər. Hazırsan? Bəli. Bilirsən bu yanıltmacı? Bəli. Bilirsən. 3.56 saniyədə. Orxan, sən bu yanıltmacı 3.56 saniyədə dedin. İndi sənə baxaq, sən neçə saniyədə deyirsən? Nurgül, hazırsan? Bəli. Elə isə başla. Dəmirçi dadaş dəy, dədəm deyir ki, dəmiri daşı daş dəmirə döyəndə daş deşlər. Gözəl, sən 4.40 saniyədə dedin bu yanıltmacı. Ona görə də mənim yanıltmacı deməyimə ehtiyac qalmır. Birinci turun qalibi Qubar Oyun 2 saylı məktəbinin yarışmacısı olur. Təbrik edirəm. Pis olma, hələ qabaqda turlarımız var. İkinci tur var, siz qalib gələ bilərsiniz. Olmasa, yenidən bura səni çağıra bilərik. Heç ürəyi sıxma. Daha qabaqda çoxlu yarışmalar olacaq. Yaxşı? Elə isə biz də keçid alırıq ikinci tura. Biz digər yarışmacılarımızla bir neçə saniyə sonra ikinci turdayıq. İkinci turda da birinci turda olduğu kimi qaydalar eynidir. Əgər ikinci turun sonunda hesab bərabər olarsa, həll edici tur, yəni üçüncü tur keçiriləcək. Biz artıq ikinci turdayıq və ikinci turun savaşçıları savaş meydanındadır. Özünüzü təqdim edin. Məsələn, Məlim Divar 4B sinif şagirdə. Canıyev İslam Alkan sinif şagirdə. Hazırsınız oyuna? Bəli. Qaydaları bir daha izah edeyim. Bəli. Oyunumuzun qaydalarına əsasən birinci turun qalibi ikinci turu başlamaq hüququ qazanır. İslam, səndən başlayırıq ilk əvvəl. Hazırdır yanıltmacın. Elə isə başla. Getdim gördüm bir dədə 7 qara qaşqı təpən 8 keçi var dedim. Mən 7 qara qaşqı təpən 8 keçi. Mənim 7 qara qaşqı təpən 8 keçimi gördüm. Bir də sənin 7 qara qaşqı təpən 8 keçi. Mənim 7 qara qaşqı təpən 8 keçimi lazımdır. 9.85 saniyədə sən bu yanıltmacı dedin. Afərin. Və sən, Nübar, hazırsan? Ehtiyac var təkrarlamaq. Bir də təkrarla. Getdim gördüm bir dədə 7 qara qaşqı təpən 8 keçi var dedim. Mən 7 qara qaşqı təpən 8 keçi. Mənim 7 qara qaşqı təpən 8 keçimi gördün mü? Dedi sənin 7 qara qaşqı təpən 8 keçim. Mənim 7 qara qaşqı təpən 8 keçimi balsıdır. Hazırsan? Özrü sıxma, narahat olma, həyəcanlanma. Hazırsan?
Başla. Getdim, gördüm bir dədə, 7 qara qaşqa təpə keçi var. Dedim, 7 qara qaşqa təpə. Sənə bir şans da verə bilərəm. Başdan başlayırsan deməyə. Deyə biləcəksən bu dəfə. Özünü sıxma, boş burax, narahat olma. Mən başla deyəndə başla. Hazırsan? Başla. Getdim, gördüm bir dədə, 7 qara qaşqa təpə keçi var. Dedim, 7 qara qaşqa təpə keçi. Sən... Artıq sən deyə bilmədiyin üçün İslama bir xal yazılır, digər komandaya bir xal yazılır. Və sənin öz yantmacın hazırdır. Ürəyimi sıxma, narahat olma, gözlərin dolmasın. Hazırsan? Başla. Getdim, gördüm bir dədə, iki... Ay, dəmə, yazıma çıxdı. Getdim, gördüm bir dədə, iki kək. Mən hazırım. Bir də başla. Hazırsan? Başla. Getdim, gördüm bir dədə, iki kək kökü yırtı köpü var, dişi kək kökü yırtı köpü, iki kək kökü yırtı köpün, yamamadan sakı, iki kək kökü yırtı köpü, dişi kək kökü yırtı köpün, iki kökün yamayır. Afərin sənə, 9.38 saniyədə sən bu yanıltmacı dedin. Yanıltmacı təkrarlamağa ehtiyac var, İslam. Bilirsən yəni yanıltmacı. Afərin sənə. Hazırsan? Başla. Getdim, gördüm bir dədə, iki kək kök kök yırtı köpü var, dişi kək kök kök yırtı köpü, iki kək kök kök yırtı köpünün kökünü yamamaqda, iki kək kök kök yırtı köpü, dişi kək kök kök yırtı köpünün kökünü yamamaqda. Elə də böyük bir fərq yoxdur. Sən 9.19 saniyədə bu yanıltmacı dedin və xal sizə yazılır, qalib siz olursunuz. Sən ürəyini sıxma, 9.85 saniyədə. Sən dedin, 9.19 saniyədə isə İslam dedi. Hələ qabaqda yanıltmacılar var, ürəyimi sıxma. İslam, sənin yanıltmacın hazırdır? Hazırsan? Başla. Ay fatalı, oy fatalı, çatı getir, çay çəkdə, tarçıdır. 2.4 saniyədə. Çox gözəl. Başa düşdün? Bir də təkrarla. Təkrarla və artıq... Nübar deyəcəyəm. Ay fatalı, huy fatalı, çatı getir, çay içində tar çatak. Biraz yavaş-yavaş de. Ay fatalı, huy fatalı, çatı getir, çay içində tar çatak. Hazırsan? Ay fatalı, huy fatalı, çatı getir, çay içində tar çatak. Ay... Narahat olma, bir də istəyirsən bir də təkrarla, sonuncu dəfə təkrarlayıb, diqqətlə qulaq as. Ay fatalı, huy fatalı, çatı gətir, çay içində tar çatak. Deyə bilməyəcəksən. Onda bir xalımız da gedir 2 saylı orta məktəbə. Və sən öz yanıltmacını, hazırladığın yanıltmacı de. Orxan təkrarlasın. Hazırsan? İslam təkrarlasın. Hazırsan? Başla. İnə sapla sapla, dım sapla sapla, sapsar sapla sapla. Afərin sənə. 2.96 saniyədə bu yanıltmacı dedin. Təkrarlama şansı var təbii ki də. Asta-asta, biraz asta tempdə. İnə sarı sapla sapla, dım sarı sapla sapla, sapsar sapla sapla. Sarı sarı sapla sapla. Bir də təkrarlaya bilər. Bir də təkrarla. İnə sarı sapla sapla, dım sarı sapla sapla, sapsar sapla sapla. İnə sarı sapla sapla, dım sarı sapla sapla, sapsar sapla sapla. Bəli. Hazırsan, başla. İnə sarı sapla sapla, dım sarı sapla sapla, ayda. Sapsar sapla. 5.9 saniyədə sən bu yanıltmacı deməyə çalışdın, amma deyə bilmədin. Pis olma, hələ qabaqda oyun var. İkinci turumuzda da 2 saylı tam orta məktəb qalib gəldiyinə görə verilişimizin qalibi 2 saylı tam orta məktəb olur. Və biz onları təbrik edirik, uğurlar arzulayırıq.
Amma yaşca daha balaca olmalarına baxmayaraq mübariz şəkildə yarışan bu gözəl qızlarımıza da təşəkkürlərimizi bildiririk və onlar üçün gürültülü alqışlar gəlsin. Heç ürəyinizi sıxmayın, daha qabaqda neçə-neçə oyunlar olacaq, yenə gəlib iştirak eləyəcəksiniz. Siz isə növbəti mərhələyə keçid alırsınız. Saç və qrimimə görə isə Rəfiqə xanıma sonsuz təşəkkürlərimi bildirirəm. Növbəti savaşlarda görüşmək üzrə. Hələlik sağ olun, sağlıqla qalın.